Naxçıvan Qala Tarix Memarlıq Muzeyi kompleksində olan qonaqlar Naxçıvanın qədim tarixi, zəngin mədəniyyəti və memarlığı ilə yaxından tanış olublar. Milli geyimlər, qədim xalça, məişət əşyaları, qəbrüstü abidələr qonaqların diqqətini çəkən eksponatlar sırasında olub. Beynəlxalq konfrans iştirakçıları kompleksin yaxınlığında yerləşən Nuh Peyğəmbərin məzarüstü türbəsi ilə də tanış olub. Türbənin tarixi haqqında ətraflı məlumat alıblar. Naxçıvan Biznes Mərkəzində beynəlxalq konfrans iştirakçıları, Muxtar Respublikanın sosial-iqtisadi inkişaf göstəriciləri, mərkəzdə sərgilənən müxtəlif növ ərzaq və sənaye məhsulları, əl işləri və rəsm əsərləri ilə tanış olublar. İlk dəfə Naxçıvanda olan Qıbrıs Türk Mətbuat Şurasının İctimaiyyətlə Əlaqələr Müdiri, Ümumdünya Mətbuat Şuraları Assosiasiyasının üzvü Nurhan Günsev burada tarixiliklə müasirliyin vəhdətdə olması və ailə dəyərlərinin qorunmasına heyran qaldığını bildirdi. Havaalanından gəldiyim anda ilk öncə 3 tane T-yə diqqət etdim. Bir, tarih. Eski tarih beni sarhoş etti ve temiz tutulmuş bir tarih. Bu halk emek vermiş, eskiyi korumuş. Bravo, tebrik ediyorum. Sonra temizlik. Nasıl bu kadar temiz oldunuz? Bravo size. Sonra 3. T, temel duygular. Çocuklarda, insanlarda, yaşlılarda temel aile terbiyesi. Eski anneanneler, dedelerden gelen sevgi burada yaşıyor. Nurhan Günsev, Naxçıvan gənclərinin bir adım öndə olduğunu xüsusilə qeyd etdi. Buradaki gənclər bir adım öndən hayata başlıyorsunuz. Bunu bilin. Sizin bu medeniyetin içinde bir şansınız var. Yine dijital dünyayı getirin ama bunun içindesiniz. Ben bir sürü ülkeye gittim. Burada bir tane konferansa katıldım. Orada da söyledim duygularımı. Burada o kadar güzel bir hayat ve medeniyet hazırlanmış ki eskiden, bir de temiz tutulmuş, restorasyonlar, mimari. Yani hayran oldum. Nurhan Günsev həmsinin bircə əməkdaşlıq sayəsində qazanılacaq uğurlardan da danışdı. Memleketimə döndüyümdə bunların hepsini anlatacağım. Ve biz Dünya Basın Konseyi kuruluşu olarak sizleri davet edeceğiz. Oradan da gelecekler. En çok istediğim, dünya bu güzellikleri görsün. Naxçıvanla tanışlıq zamanı Əsabikəf ziyarətgahı dini mədəni abidə kompleksi də ziyarət edilib. Qeyd olunub ki, Naxçıvanın ən qədim tarixə malik özünə məxsus və təkrarsız abidələri içərisində Əsabikəf ziyarətgahının xüsusi yeri var. Qonaqlar kompleksdə yerləşən hədiyəlik mağazası ilə də tanış olub, suvenirlər, hədiyəlik xatirə əşyaları alıblar. Ümumdünya Mətbuat Şuraları Assosiasiyasının rəhbəri Melek Suli Aker Muxtar Respublikada dini mənəvi dəyərlərin qorunub yaşadılması sayəsində mühüm işlərin görüldüyünə şahid olduğunu bildirərək Naxçıvan şəhərində inşa olunan məscid kompleksinə heyran qaldığını qeyd etdi. Gördüyüm ən gözəl diyarlardan bir tanəsi. İnsanı gözəl, haqqətən naqşı cihan, dünyanın bir naqışı. Çox gözəl, bütün iyilikləri diliyorum. O tuz dağlarına gittik. Orası haqqətən bu dünyada görülmemiş bir yer. Yani çok güzel bir yer ve hem de şifalı. Bu Əsabı Keyf de çok güzel. O çok etkilendik. Ve şunu söyleyeyim, gördüğüm en güzel camilerden biri. Gerçi bitmemiş ama çoğu bitmiş ama çok güzel. Yani siz estetik olarak çok güçlü bir halksınız, bir kültür. Ve de çok eski olduğunu da şimdi anladık tabii gezince. Melek Suli Aker, Ümumdünya Mətbuat Şuraları Assosiasiyasının gələcəkdə Naxçıvanda dünyanın bir çox ölkələrindən olan üzvləri ilə birlikdə konferansların keçirilməsinin nəzərdə tutulduğunu bildirdi. Afrika'dan, Asya'dan, Avrupa'dan, Kafkaslardan, Balkanlardan çok üyelerimiz var. Onların hepsi birlikte buraya gelelim ve bir toplantı yapalım. Onlar da görsünler ve tabii onlar buraları gördükten sonra Naxçıvan'la ilgili olarak çok özel şeyler yazacaklar. Ve bundan sonra da hayatlarında Naxçıvan'la ilgili çok özel bir yeri olacak Naxçıvan'ın. Bu bence Naxçıvan'ın tanıtılması ve güzelliklerinin duyurulması açısından çok faydalı olacak. İnşallah onu da planlıyoruz. Qonaqlar Xansaray Dövlət Tarix Memarlıq, Möminə Xatın və Açıq Səma Altında Muzey Kompleksində də olublar. Royal Kərimov, Rəmzi Tahirli, Bəhru Sənifəyev, Xəbərlər.